Noyabrın 30-da prezident İlham Əliyev 22-ci Azərbaycan Beynəlxalq Telekommunikasiya və İnformasiya Texnologiyaları Sərğisi Bakutel 2016 ilə tanışlıq zamanı Euronews və Russia 24 telekanallarının suallarına cavab verib. Dövlət başçısı neftin qiymətinin aşağı düşməsi ilə əlaqədar Azərbaycanda həyata keçirilən işlərdə neft və qazdan asıllığı azatmaq üçün icra olunan layihələrdən danışıb. Prezident İlham Əliyev Azərbaycanın qlobal kibertəhlükəsizlik çağırışları ilə bağlı həyata keçirdiyi işlərə toxunub, Bakutel 2016 sərgisinin əhəmiyyətini vurğulayıb.